Bir neçə saat bundan öncə Məktəbə qədər və Ümumi Təhsil üzrə Dövlət Agentliyinin Ümumi Təhsilin Təşkili Şöbəsinin müdür müavini Nurlan İsmailbəyli canlı yayında müəllimlərin suallarını cavablandırır. Təkcə müəllimlərin yox, ümumiyyətlə təhsillə bağlı bir sıra sualları cavablandırdı və orada verilən suallardan biri də bu il, yəni 2024-cü ilə müəllimlərin sertifikatlaşdırma imtahanlarının hansı tarixdə keçirilməsi ilə bağlı məlumat idi, sual idi və Nurlan müəllim bu suala belə cavab verdi. Əvvəldə qeyd edildiyi kimi, yəni xatırlayırsınızsa bir neçə müddət bundan öncə Elm və Təhsil Nazirinin çıxışını sizlərə təqdim etmişdim və Cənab Nazir də qeyd etmişdir ki, bu il yay aylarında, daha dəqiq desək, iyul ayının ikinci yarısında müəllimlərin sertifikatlaşdırma imtahanlarının keçirilməsi nəzərdə tutulmuşdu. Yəni iyun ayında, n ayında. Və bu xəbəri yekunlaşdırdım və yenə də müəllimlərin haqlı narazılığını, haqlı belə deyim, tələblərini buradan təkrar olaraq hər kəsin diqqətinə çatdırmaq istərdim. Başda Elm və Təhsil Nazirliyi olmaqla, deməli, Milli Məclisin Təhsil Siyasəti Komitəsinə müraciət edirəm. Bütün 150 müəllim, 150 minə yaxın müəllimin adından biz sertifikasiyadan keçmiş müəllimlərin əmək haqlarının differensial artımını tələb edirik. Differensial artım dedikdə nəyə nəzərdə tuturuq? Yəni müəllimlərin 30 və 39 bal toplamış müəllimlərin 10%, 40 daxil olmaqla 40 və 49 bal toplamış müəllimlərin 25%, 50 balda daxil olmaqla 60 bal toplamış müəllimlərin isə 35% əmək haqqı artımını tələb edirik. Və hesab edirəm ki, bu ədalətli yanaşmadır, çünki belə deyim, 50 bal toplamış müəllimlə 30 bal toplamış müəllim arasında əgər fərq qoyulmursa, bu müəllimlər arasında motivasiyanın belə deyim, imtahanlara, sertifikasiya imtahanlarına o qədər də maraq yaratmır və motivasiyanın aşağı düşməsinə səbəb ola bilər. Hesab edirik ki, müəllimləri bu təklif etdiyimiz bölgə əsasında qiymətləndirmək lazımdır. Digər bir məqam isə 50 yaşdan yuxarı müəllimlərə hər hansısa bir güzəştlərin olmasını təklif etmişik dəfələrlə, bu hansısa bir formada ola bilər. Misal üçün, keçid balının 30 baldan biraz aşağı indirilməsi və həmçinin onlara düşən sualların çətinlik dərəcəsinin aşağı salınmasını tələb etmişik, təklif etmişik. Və hesab edirəm ki, bu da ədalətli yanaşmadır, çünki 50 yaşdan yuxarı müəllimlərdə müxtəlif səbəblərdən yaşla əlaqədar olaraq yaddaş zəifliyi, ümumi məsələyə fokuslanma və bu kompüter biliklərinin azlığı və s. kimi problemlər özünü göstərir və bu o anlama gəlmir ki, həmin müəllimlər savadsızdır, çünki bu müəllimlərin yetərincə təhsil təcrübəsi var və hesab edirəm ki, biz o təcrübədən yararlanmalıyıq və onlara şans verməliyik, onlara güzəşt etməliyik ki, həmin müəllimlər sertifikasiya imtahanlarında kəsilməsinlər. Daha sonra bir də sertifikasiyadan 50 yaşdan yuxarı sertifikasiyanın hər iki imtahanından kəsilən müəllimlərə isə belə deyim, təklif edərdik ki, bu həm cəmiyyətin, yəni valideynlərin, cəmiyyətin digər nümayəndələrinin, həmçinin müəllimlərin razılaşdığı bir məqam var ki, həmin müəllimləri sertifikasiyadan 2 dəfə kəsilibsə, müəllimləri pensiyaya çıxarmaq, onların pensiya hüququnun tanınması hesab edirəm ki, həm müəllimlər tərəfindən, həm də cəmiyyətimizin digər nümayəndələri tərəfindən dəstəklənən bir təklifdir. Çünki biz dəfələrlə kanallarımızda, sosial şəbəkə hesablarımızda bununla bağlı sorğular keçiririk və sorğularda hər iki tərəf bu addımın daha məntiqli, daha məqsəd uyğun olduğunu hesab edir. Yəni, əgər bu müəllim 2 dəfə sertifikasiyadan kəsilibsə, bu müəllimi təzədən məktəbə qaytarmaq məktəbdə müəllimlərə olan inamı zəiflədəcək və təhsilə olan inamı etibarı zəiflədəcək. Və buna görə də bu müəllimlərin də nəzərə alsaq ki, bunlar da bir çoxları sosial cəhətdən həssas təbəqənin üzvləridir, yəni bunların sosial dəstəyə, dövlətin dəstəyinə ehtiyacı var və bunlara normal məbləğdə pensiyaların ayrılması daha məqsədə uyğun olduğunu hesab edirik. Əgər siz də bu fikirlərlə razısınızsa, sizlərdən xahişimiz bizi YouTube-da, Facebook-da, Instagram-da və TikTok-da Elm və Təhsil adı ilə və yaxud da ki, Rızazadə Tuqay adı ilə axtarın və bizim kanallarımıza abunə olub, bizə dəstək olun.